Mənlə görüşmək istəyən xanım aylıq 10.000 manat qazanmalıdır. Bir dəqiqəyə, sən özün qazanmırsan ki? Özümü saxlayacamsa nə edirəm xanım, hə? Mənim bir dənə kişiyə baxmaq bu qədər çətindir. Arxanda taksi göndərməməyinə bilməliydim ki, sən yönlü xanım deyilsən. Restoranda da qayıdıb deyərsən ki, lazım ki, hesabı yarı-yarıya ödəyək. Sən nə danışırsan? Sən istəyirsən ki, restoranda da hesabı mən ödəyim? Mən də sənin Instagram şəkillərinə baxanda düşündüm ki, bunun normal biznesi pulu zadı var, heç nə də vecinə deyil. Ya da bax elə o ikinci variant. Özdə ki, sən mənə dedin ki, Şəmkirdən gəlirsən. Başa düşmürəm, Şəmkirdə yaşayanlar hamısı var idi. Birincisi mən Akstafadan gəldim, sən zəng eləyəndə mən Şəmkirdə idim deyə dedim Şəmkirdə. Familiyanda İsmailov daxı. Mən fikirləşdim ki, sən Aysu Telmandan qohumsan. Yo, Aysu Telman mənim heç nəyimdir. Prosta o vaxt salam vermişəm deyə o fəxrlə familiyamı dəyişdirib İsmailov eləmişəm. Sən özün demədin ki, nə istəyirsən restoranda sifariş ver, heç nədən çəkinmə. Sənin pulundur deyə dedim, heç nədən çəkinmə, yoxsa mənim pulum nə gəzir? Nəysə. Belə baxıram biz bir də heç görüşməsək yaxşıdır. Kəmsər oğlu, Kəmsər. Harda acı yalvac var, məni tapır.